Salam, hörmətli izləyicilər. Bugünləri sizinlə ulduzlu məsələlər barəsində, yəni ki, məsələlərinə baxacaq. Demək, biz axırıncı dəfə ulduzlu məsələ həllərində, kimyəvi reaksiyanın sürətində bu məsələlərin həllinə baxdıq. Ondan sonrakı məsələlərdə isə burada indi məhlulların məsələləri gəlir. Demək, digər ulduzlu məsələlərin həllinə baxmaq üçün o yuxarıda sizə önərilən demək oynatma listəsindən daxil olub bu videolara baxa bilərsiniz bir-bir. Yəni ki, həmin videolar ki çəkmişdik əvvəllər. İndi müəyyən zaman müddətində inşallah çalışacağam ki, onları yenidən daha yaxşı formada izah edeyim. Burada görürsüz demək ekran sağ tərəfində mövzu və suallar barəsində, yəni ki, hansı mövzu və hansı suallar barəsində danışacaq, onlar qeyd olunub. Yəni, bizim mövzumuz əsasən, demək, məhlullar mövzusundakı ulduzlu məsələlər, yəni ki, 84, 85, 88, 89 və 161-ci suallara baxacaq. Artıq mən burada sualın özünü yerləşdirmirəm. Hər kəs, yəni ki, test toplusundan baxa bilərlər bu suallara. Və 84-cü sualda nə qeyd olunur? 84-cü sualda artıq burada görürsünüz. Demək, A qram 20 faizli məhluldu birinci qabda. Sonra buradan demək ikinci qabda A qram 30 faizli ikinci qabda. Üçüncü qabda isə demək A qram 10 faizlidir. Dördüncü qabda isə A qram 5 faizli natrium hidroksid məhluludur. 5 faizli. Sonra burada görürsünüz, proseslər qeyd olunub. Yəni ki, birinci proses, ikinci proses, üçüncü və dördüncü proseslər qeyd olunub. Demək, burada nə istəyir bizdən? Deyir ki, A qram maddədən A qram 20 faizli maddədən X qram suyu buxarlandırma üsulu ilə A qram 30 faizli məhlulun üzərinə gəliblər. Yəni, bu proses bu istiqamətdə davam edir. Yəni, A qram nə olub burada birinci maddədə? Demək, bu hissədə birinci məhlulda A minus X olub. Yəni ki, bu maddənin kütləsi burada A minus X olmuşdur. İkincidə isə A plus X olar. Yəni ki, ikinci məhlulda bu A plus X olar. Sonra deyir ki, burada ikinci prosesdə, bu prosesdə bizdən sonuncu proses istəyir. Yəni ki, dördüncü proses başa çatdıqdan sonra məhlulların faizini istədiyinə görə biz bu prosesləri bir-bir apararıq. Yəni ki, A minus X, sonra A plus X oldu. Burada faizin dəyişməyini mən hesablamıram. Sonda hesablayacağım. Yəni, dördüncü proses qutardıqdan sonra hansı maddəyə nə qədər su əlavə olunub və yaxud da ki, su artıq qalıb, yəni ümumi faiz hesablamaq üçün. Burada özünüz görəcəksiniz. Bu sadə məsələdir. Sadəcə ulduz qoyublar. Uşaqlara bəzən biraz çətin gəlirdir. Bu qədər sadə ola bilməz. Amma çox sadədir. Sonra burada görürük ki, yəni minus x qram su çıxdı. A plus x-dən minus x çıxdıqda burada yenə A qram maddə qalar. Yəni ki, ümumilikdə burada ikinci proses bitdikdən sonra yenə A qram 30 faizli qalacaq. Çünki əlavə olunan suyu çıxdıq. Burada ikinci prosesdə, üçüncü qabda A plus X maddəsi alınır, məhlulu alınır. Yenidən X qram suyu buxarlandırırlar. 5 faizli də yenə A plus X qalır. Buradan isə minus X-i çıxarıq. Nəticədə yenə buradan
A plus x'ten minus x'i çıxırlar. Dördüncü prosesde plus x kalır. Burada görürük ki, artıq bu minus x plus x yenə A qram 20%-li qaldı. Burada da yenə A qram 30%-li qaldı. Burada da həmçinin A qram 10%-li, A qram 5%-li. İndi bizdə isə deyir ki, hər bir qabdakı məhlul qızdırmaqla ardıcıl distilla prosesləri aparılmışdır. Dördüncü proses qurtardıqdan sonra qablardakı məhlulun qatlıqlarının artma sırasını göstərin. Yəni, artma sırası orada olduğu kimi, yəni 20%, yəni birinci qabda, 30%, ikinci qabda, üçüncü qabda artma ardıcılığını deyirsə, yəni bunu da özümüz taparıq. Üçüncü qabda 10%-li, dördüncü qabda isə 5%-li məhlul olacaq. Bunların da artma sırasını deyirsə 4, 3, 1, 2 olacaq. Yəni ki, 4, 3, 1, 1, 2 şəklində 4, 3, 1, 2 prosesinə uyğun gəlir. Bu da 84-cü məsələ C variantına uyğundur. 85 də eynən bu tiplidir. Ona görə izah etməyə ehtiyac yoxdur. 88-ci sual. 88-ci sualda fərq nədən ibarətdir? Burada məhlulların kütlələri fərqlidir. Yəni ki, 400 qram 20%-li. Hesab edin ki, bu A-nın yerində 400 yazılıb. Burada bu A-nın yerində isə 300 yazılmışdır. Bu 88-ci məsələyə baxırıq burada. 300 qram yazılıb. Faizlər 20%-li. Digərində demək 400 qram 20%-li. Bir də ki 300 qram 30%-li götürülüb məhlullar. Burada nə istəyir yenə bizdən? Sadəcə fərqi bundan ibarətdir ki, 4-cü proses başa çatdıqdan sonra hər bir qabdakı məhlulun faizli qatlığını müəyyən edin. Yenə həmin prosesdir. Bunun tərkibindəki, yəni A-ların yerində 400, bu A-nın yerində 300, bu A-nın yerində 400, bu A-nın yerində də 300 yazarıq. Yenə həmin şey. Yəni ki, sadəcə bunu əvəz edən burada 300 plus x minus x. Yəni, bu qaydada olacaq. Yenə həmin birinci prosesdə x gələcək bunun üzərinə, ikinci prosesdə yenə bundakı x əlavə olunan x ayrılıb gələcək üçüncü məhlulun üzərinə, üçüncü prosesdə demək, yenə bu həmin x bunun tərkibindən ayrılıb gələcək 300 qram 30%-li üzərinə, 300 qram 30%-dən yenə əvvəlki maddənin üzərinə gəldikdə işte, 400 qram 20%-li məhlul alınacaq bu məsələdə. Burada da uyğun olaraq 1-də 20-dir, 2-də 20%-lidir, 3-də 20%-lidir, 4-də isə 30%-lidir. Bu da ki, 88-ci sualda C variantına uyğun gəlir. Demək, burada 89-cu sual eynən, demək, 88-lə eyni tiplidir. Yəni ki, artıq buna izah verməyə ehtiyac yoxdur, əlavə vaxt getməsin. 161-ci suala baxaq. 161-ci sualda nə deyir bizə? Deyir, 30 dərəcə Selsi 200 qram suda x duzunun həll etdikdə 250 ml məhlul alınır. Həmin temperaturda bu duzun həll olma əmsalı 500 qram olarsa, alınmış, doymuş məhlulun sıxlığını hesablayın. Məhlulun sıxlığını hesablamaq üçün rho bərabərdir M bölünsün V düsturu lazımdır bizə. Burada M məhlulun kütləsidir, V də məhlulun həcmi. Bizə sıxlığı tapmaq üçün burada nə lazımdır? Məhlulun həcmi lazımdır, V məhlul. Ki, bunu bizə veriblər. Deyir ki, x qram duz həll etdikdən sonra məhlulun həcmi 250 ml olub. 250 ml-dir məhlulun həcmi. Sonra deyir ki, 200 qram suda həll ediblər bunu. 200 qram suda plus x qram duz həll ediblər. Bir də bizə KH-ı veriblər ki, bu 500-dür. Bu nə deməkdir? KH, yəni ki,
1000 mililitrdə artıq həll olma əmsalını bilirsiniz, yəni 2KH. 1000 mililitrdə 500 qram həll olur. Bəs 200-də nə qədər həll olar? 200 qramda nə qədər həll olar? Tənasüb qrup hesablaya bilərik. Basit bir hesablama üsulu burada. Demək, yazarıq. 200-də x qram həll olar, 1000 qram suda isə 500 qram həll olduğun həll olma əmsalından bilirik. Burada x-i hesabladıqda x bərabərdir. 500 vurulsun 200 bölünsün 1000 edər. Sıfırları ixtisar edək. Qaldı burada 100 qram. Yəni ki, 200 qramda 100 qram duz həll olar. Yəni bu x-in qiyməti 100 qramdır. Yəni burada x-in yerinə 100 qram yazdıqda x-in yerinə 100 qram yazdıqda 300 qramlıq məhlul alınır. Yəni ki, 200 qram plus 100 qram məhlulun kütləsi elədi 300 qram. Artıq məhlulun kütləsi də bizə məlumdur. Yəni ki, bu cəmi tapdıqda məhlulun kütləsidir. Sıxlıqda qoysaq yerinə hesablayıb tapa bilərik. Yəni ki, buradan da 300 bölünsün 250 mililitr. Əgər sıxlığı bizdən mililitrli istəyirsə, görürük ki, bəli, qram bölünsün mililitrli istəyir. Qram bölünsün litrli yox, mililitrli istəyir. Burada da artıq bu qramı mililitri litrə çevirmək ehtiyacı yoxdur. Sıfırları ixtisar edərik. Hər ikisi 5-ə ixtisar gedir. 5 dəfə, 6 dəfə nəticədə 1,2 alınır buradakı sıxlıq. Bugünkü videomuzda bu qədər məsələ həlli ilə kifayətlənirəm. İnşallah gələn dərslərimizdə yenə buradakı ulduzlu məsələlərin həllini davam etdirəcəm. Bir də əziz izləyicilər, sizin nəzərinizə çatdırım ki, yəni qoyduğum yəni mövzular üzrə görürsüz topluluqda orada demək səs vermədə hansı mövzu daha çox seçilərsə, sizi başa düşürəm. Yəni ki, istəyirsiniz daha çox dərslər, videolar gəlsin. Amma ki, çox-çox üzrlü hesab edin. Mən də istəyərəm ki, kiməsə nəsə köməkli edeyim. Həqiqətən də bu məni çox sevindirir ki, kiməsə nəsə köməkliyim deyir. Bacardığım qədər istəyirəm ki, köməkli edeyim sizə. Amma ki, məndə işlərim var. Vaxt azlığının ucbatından uzun müddətdir video qoya bilmirdim. İnşallah çalışacağam ki, bundan sonra yəni ki videolarımı tez-tez yerləşdirim və hər bir oradakı demək həftə ərzində qoyulan suallar həftədə bir dəfə hər hansı bir mövzu üzrə sual keçiriləcək və həmin sualda səs vermədə ən çox səs toplayan videoların daha doğrusu testlərin videoları paylaşılacaq. Bu videomuzda da, bu həftəmizdə də ulduzlu məsələlərin həllini çalışacağam, tamamilə yerinə yetirim yəni ki mövzular üzrə. Ondan sonra da Allahın köməkliyi ilə inşallah siz əzizlərimin digər sualları ki var, digər istəkləri ki var, çalışacağım onları həyata keçirdim. Allah sizdən razı olsun. Təşəkkür edirəm ki bizi izlədiniz, dinlədiniz. Ümidvaram ki kömək olar. Çox sağ olun.